Salam, Azərbaycan İlində Xəbərlər proqramı B20.00 olan buraxılış efirdədir. Studiyada Emin Əliyevdir. Baş nazir işğal rejimi tərəfindən qanunsuz olaraq saxlanılan Zaza Qaxaladzenin atası Mixail Qaxaladze ilə görüşdü. Mixail Qaxaladze baş nazirdən yeni bir məlumat almadığı və sabah ailəsinin Zaza Qaxaladzenin sərbəst buraxılması tələbi ilə yenidən miting keçirməyini söyləyir. Kaspi Bələdiyyəsinin Kömoçala kənd sakini Zaza Qaxaladze keçən il 11 iyulda Sıxilo həbsxanasının yaxınlığında ayağından yaralandığı müddətdə işğalçı qüvvələr tərəfindən tutulmuşdur. De facto hökumət Zaza Qaxaladzeni həbs etdi və sərhədi pozmağa yanaşı bir hərbi qulluqçunun həyatını təhlükəyə atmaq cəhdində də günahlandırıldı. İşğal altında olan Çiximvali məhkəməsi Zaza Qaxaladzeni 12 il 6 ay qanunsuz həbs cəzasına məhkum etdi. Parlamentdə yaz sessiyasının son siyasi debatı keçirildi. İclasda səs-küy və mübahisə yaşanıldı. Buna səbəb siyasi parlament partiyaların ölkədə gedən proseslərlə bağlı qiymətləndirilmələri idi. Qızğın müzakirə mövzusu hökumətin sosial siyasəti idi. Müxalifət Səhiyyə Nazirliyinin tənqid etdi. Onların sözlərinə görə, ölkədə peyvəndləmə prosesi uğursuz olub. Çoxluq üzvləri ölkədə bir neçə gündən sonra intensiv aşılamanın başlayacağını və ilin sonuna qədər 60 əhalinin aşılacağını söyləyirlər. İnsan Hüquqları Mərkəzinin bir hesabatında pandemiya şəraitində insan haqlarının pozulması müzakirə olunur. Müəyyən olunmuş problemlər müxtəlif sahələri əhatə edir. Bu, təhsil hüququna aiddir. Bölgələrdə internet olmadığı üçün uşaqlar dərs prosesinə qoşula bilmirlər. Pandemiya zamanı polis tərəfindən çox sayda cərimə tətbiq edildi. Qeyri-hökumət təşkilatı Niderland səfirliyinin təsdiyi ilə yeni bir layihə həyata keçirdi. Məqsəd faydalanan şəxsləri müəyyənləşdirmək, aradan qaldırmaq və onlara hüquqi yardım göstərməkdir. Təhsil və Elm Nazirliyi internetləşdirmə problemi olan bölgələrdə 2020-2021-ci illərdə tədris ilində təhsilin əsasən sinif otaqlarında olduğunu və şagirdlərin təhsil almasına təminat verildiyini bildirir. Bu gündən etibarən açıq məkanlarda maska taxmağa məcburi olmayacaq. Hərəkət məhdudiyyəti 1 iyul tarixindən etibarən qaldırılacaq. Qərar Koordinasiya Şurasının iclasında qəbul edildi. Maska taxmaq hələ də dayanacaqlarda, eləcə də ictimai nəqliyyatda və qapalı və çox insanların toplaşdığı yerlərdə məcburi olacaq. Yemək müəssisələrinin gecə saat 12-yə qədər işləməsinə icazə veriləcək. Gecə klublarına gəldikdə onların fəaliyyəti göstərmələri hələ də məhduddur. Son statistikaya gəldikdə daha 24 nəfər koronavirusa qurban gedib. Bu qədər yüksək ölüm dərəcəsinə yalnız bir neçə ölkədə rast gəlinir. 914 yeni infeksiya yoluxma halı aşkar edildi. Ölkə daxilində peyvənd çatışmamazlığı var. Baş nazir immunizasiya prosesinin genişləndirilməsini klinikanın rəhbərləri ilə müzakirə etdi. Hökumət başçısı onların ətraflı məlumat aldı. İclasda Koordinasiya Şurasının qəbul etdiyi yeni qərar da müzakirə edildi. Kütləvi peyvənd mərkəzinin böyük şəhərlərdə səfərbər edilməsi planlaşdırıldığı və bu prosesə yerli hakimiyyət nümayəndələrinin cəlb ediləcəyi qeyd edildi. AstraZeneca'nın ikinci dozasında hələ də gecikmə var. Əvvəlcədən təyin olunmuş müddətdə təxminən 5000 nəfər peyvənd ola bilmir. Bugün 43000 doza Gürcüstan tərəfindən alınmalı idi, lakin tədarükçüsü vaxtında onları daşıya bilmədi. Bu vaxta ki, tarix bəlli deyil. Amiran Qamxrelizəyə görə AstraZeneca'nın ilk dozası üçün qeydiyyatdan keçmiş vətəndaşlara başqa bir peyvəndlə peyvəndlənmə təklif etmək mümkündür. 1 iyuldan etibarən dövlət artıq çörək ununa subsidiya verməyəcək. İstehsalçılar çörəyin qiymətində 5-7 tetri artım proqnozlaşdırırlar. Onların sözlərinə görə bu mərhələdə həm buğda, həm də çörək ununun qiymətləri endirilib. Lakin subsidiya proqramı bitdikdən sonra məlumatlar dəyişəcək. Demək, fərdi şirkətlərin fərqi qiyməti artıma deyil, etiket qaydalarını və dəyişdirmək və ya miqdarı azaltmaq tarazlaşdırılması istisna olmadığını izah edir. Acarstanın büdcəsi 85 milyon lari artırıldı. Maliyyə sənədinin mənimsənilənməsi məsələsi hökumət iclasında müzakirə edildi. Tornike Rijvadzenin sözlərinə görə büdcə sosial vəziyyətin yaxşılaşdırılmasına yönəlib və prioritetlər turizm, Dağlıq Acarstanın qazlaşdırılması, yol infrastrukturu, təhsil, idman və səhiyyədir. Acarstanın hökuməti sənədi sürətli iqtisadi bərpa üçün büdcə adlandırır. Muxtar Respublikanın büdcəsi ilk dəfə 400 milyonunu keçərək 414 milyon lariyə çatdı. Təhsil Nazirliyi məktəbdən kənarda qalan yeniyetmələrin müəyyənləşdirilməsi və
təhsil sisteminə inteqrasiya olunması istiqamətində işlərin davam etdirir. İdarəyə görə sosial işçilər birinci sinif şagirdlərinin qeydiyyatdan birinci və ikinci mərhələsinin məlumatlarını nəzərə alaraq, faydalanaraq intensiv işləyirlər. Onların sayı 6885-ə düşdü. Artıq 1000-dən çox uşaq qeydiyyatdan keçib və sentyabr ayından tədris prosesinə cəlb oluna biləcəklər. Abunəçilər elektrik enerjisi hesabatını müstəqil olaraq qeyd etməli və sonra məlumatları telasiyaya çatdırmalı olacaqlarmı? Şirkət tərəfindən göndərilən mətn mesajları istifadəçilər arasında qarışıqlığa səbəb oldu. Bu səbəbdən tipi telasiya və enerji tənzimləyici səhərdən izahatlar verməli oldular. Xərc uçotunun vətəndaş tərəfindən məcburi olmadığını aydın olur. Amerika Birləşmiş Ştatları səfiri bir daha məhkəmə sistemində gedən proseslərə cavab verir. Kelly Degnan'a görə Gürcistan siyasi partiyaların 19 aprel sazişini imzalayaraq verdiyi bir öhdəlik bu müddətə çox vacibdir. Sənəddə bu prosesin islahatlar həyata keçirilənə dək dayandırılması nəzərdə tutulur. Müxalifət təmsilçiləri hökumətə səfirin fikirlərini bölüşməyə və prosesi dayandırmağa məsləhət görür. Onlara görə Charles Michel sənədində göründürülən öhdəliyi yerinə yetirmək, məhkəmə sistemində islahatlar aparmaq və yalnız bundan sonra hakimləri təyin etmək lazımdır. İdarəçi həyat prosesə bir tərazılıq tapmaq çətin olmadığını, bunun sistemdə islahatlar və problemsiz bir iş demək olduğunu söyləyir. Anadolice təqayyütçülərə krediti yüksək faizlə vurduğu ziyanın ödənilməsi mexanizmlərindən bəhs edir. Onun sözlərinə görə, problemin həllinə yönəldiləcək Milli Bankın nəzarəti altında dövlət təzminat fondu yaradılmalıdır. Anadolice bu təşəbbüslə həm parlamentə, həm də Milli Banka müraciət edir. 3 nəfər kütlü miqdarda saxtakarlığa görə saxlanıldı. Korrupsiyaya qarşı mübarizə agentliyinin işçilərinin dediklərinə görə, COVID pandemiyası şəraitində hökumətin qərarı ilə təyin olunan 200 lari sosial yardımın saxtakarlıqla alınmasına söhbət gedir. Sorğular davam edir. Bu sizə 20.00 üçün çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.